Ağdam rayon sakini olan bir nəfər rayon polis şöbəsinə müraciət edərək Qozanlı qəsəbəsində yerləşən ona məxsus mağazadan 20 min manat dəyərində oğurluq edilməsi barədə məlumat verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, müraciətlə əlaqədar olaraq Ağdam rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Araştırmalarla onların Ağcabəddər rayon sakini Rəsul İsmailzadə və Ağdam rayon sakini Elgün Məmmədov olduğu müəyyən edilib. Həmin şəxslər mağazadan 91 ədəd mobil telefon, 8 ədəd noutbuk və 5 ədəd planşet oğurlayıblar. Nəticədə mağaza sahibinə 20 min manat civarında ziyan vurublar. Oğurlanmış əşyaların bir qismi maddi sübut kimi götürülüb. Faktla bağlı Ağdam rayon polis şöbəsində araştırmalar davam etdirilir.